oturaq, aransı həyat tərzini həyata keçirdi. Daha sonra isə daha uzaq məsafələrə köç etməsi ilə 3 həyat tərzindən, yəni oturaq, aransı və köçəri olan türk boyları formalaşdı. Və at sürüləri olan türk boyları eyni zamanda böyük qoyun sürülərinə də sahib olması onlara daha böyük əraziləri tələb edirdi. Və bu şərtlər köçəri olan türkləri daim köç formasında yaşamasını məcbur qılmışdı. Və bunun nəticəsində artıq türklərdə iç türklər və dış türklər anlayışı formalaşmağa başladı. Yəni şəhər salmış yerli türklər, oturaq türklər, hansı ki oturaq və ya arançı olur, bunlara iç türklər deyilməyə başladı. Köçəri olan türklərə isə dış türklər deyilməyə başladı. Və biz Dədə Qorqud dastanına baxdıqda qarşımıza dış Oğuz və iç Oğuz anlayışının çıxdığını görürük. Bunlar zaman-zaman dostluq edir, zaman-zaman isə biri-biri ilə mübarizə aparmışdı. İndi qarşıda mümkün qədər bu məsələlərə toxunarıq. Lakin ümumilikdə biz Oğuzlarda dış Oğuz və iç Oğuz anlayışının Dədə Qorquddan günümüzə gəldiyini görürük. Bəziləri iç Oğuz və dış Oğuzu su Oğuzları və daş Oğuzları olaraq ifadə etməyə çalışır. Və biz həmçinin Oğuz xan dastanında Oğuz xanın 2 oğlunun 24 Oğuz tayfasını formalaşdırdığını, yəni hər oğlun 12 tayfanın rəhbərinə çevrildiyini görürük. Və bunlar dastanda boz oxlar və üç oxlar kimi ifadə olunur. Əslində buradakı boz oxlar dış Oğuzları, üç oxlar isə yanlış fonetik dəyişim ilə iç Oğuzların üç oxlar kimi ifadə olunmasından başqa şey deyil. Boz oxlar ifadəsindən biz düşünməliyik ki, dış Oğuzlar həmçinin bas Oğuzlar kimi də ifadə olunmuş ola bilər. Yəni buradakı bas sözü türk dilində basmaq, keçmək mənasına gəlir. Və biz bir çox toponimdə basmaq, basar sözünün ifadə olunduğunu görürük. Və düşünməliyik ki, bas, basar sözü demək ki, dış sözünün sinonimi kimi işlənmişdir. Və beləliklə boz oxlar, bas Oğuzlar, dış Oğuzlar, üç oxlar isə iç oxlar, üç Oğuzlar mənasına gəlmişdir. Lakin bu yanlış fonetik etimoloji izahdır. Artıq qeyd etdiyim kimi iç Oğuz daxildə olan Oğuzları nəzərdə tutur, dış Oğuz isə kənar xaric olan Oğuzları nəzərdə tutur.